canlı bağlantıyla bize bu haqda danışacak. Sabahın xeyir Nilüfer. Hansı hava şəraiti bizi gözlüyor? Sabahınız xeyir Rəvan və Nərmin. Sizi və tamaşaçıları salamlayıram. Bəli, biz hal-hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyindəyik. Dekabrın ilk həftəsi, ilk günləri olmasına baxmayaraq, artıq biz bu günlərdə soyuq qış havasını və küləyi müşahidə edirik. Ümumiyyətlə, bundan sonra bu günlərdə və sabah hava necə olacaq? Artıq yeni il havasını, yeni il havasını, qarlı havanı görəcəyimi? İstərdim bununla bağlı daha ətraflı məlumatı Gürşad Məmmədova bizə çatdırsın. Salam, sabahınız xeyirli olsun. Bugün və sabah hava necə olacaq? İstərdim daha ətraflı danışaq. Bəli, artıq bir neçə gündür ki, paytaxtda, neçə bölgələrdə küləkli hava şəraiti müşahidə olunur, lakin bugün mülayim şimal küləsir. Artıq havanın temperaturu gün orta saatlarında 11-14 dərəcə olacağı gözlənilir. Əsasən yağmur hava şəraiti müşahidə olunacaq. Sabah, yəni yaxın 2 gün ərzində də paytaxtda yağmur hava şəraiti gözlənilir. Mülayim cənub küləcək, havanın temperaturu gün orta saatlarında 12-15 dərəcə olacaq. Gecəli bölgələrdə də yaxın 2-3 gün ərzində yağmur hava şəraiti proqnozlaşdırılır. Səhər saatlarında bəzi yerlərdə duman olacağı da istisna olunmur. Və havanın maksimal temperaturu Mərkəz Aran rayonlarda 11-16, Şərqi Zəngəzur və Qarabağ bölgəsində isə 3-8 dərəcə olacaq. Biz neçə gün öncə biz artıq günəşli havanı müşahidə edirdik. Artıq hava nisbətən daha da soyuyubdur. Bu günəşli hava bizi gözləyirmi bir neçə gün sonra da? Yaxın 2-3 gün ərzində paytaxtda dəyişkən buludlu havanın ara bir tutulacağı gözlənilir. Gündüz saatlarında havanın bir qədər açılacağı müşahidə olunur. Səhər saatlarında isə yarımadan bəzi ərazilərində ayın 7-sində qısa müddətli çiskin olacaq bir istisnə olunmur. Bu hava şəraiti mütəxəssis insanlar üçün bir təsir olacaqmı? Belə ki, yaxın 2 gün ərzində hava şəraiti mühüm bir dəyişiklik gözlənilmir. Meteoroloji amilləri mülayim tərəddüdü. Əksər meteoroloji insanlar üçün əlverişli hava şəraiti kimi qiymətləndirilə bilər. Təşəkkür edirəm, çox sağ olun. Bəli, biz sizə bugünə və sabaha olan hava şəraiti haqqında daha ətraflı məlumat çatdırdıq. Elə isə havanın necə olmasından asılı olmayaraq gününüz xeyirli və uğurlu olsun. Lakin evdən çıxarkən əyninizi qalın geyinməyi unutmayın. Bizim isə hələlik çatdıracaqlarımız bu qədər.